Hamısı erməni beşləridir, sursatlarıdır. Hamısını qoyub şərəfsizlər qaçıblar. Bax, raketlərdir. 44 gün davam edən vətən müharibəsində Ermənistan ordusu tam darmadağın edildi. Düşmən saysız hesabsız texnika və silah sursatı döyüş meydanında ataraq qaçdı. Bu da həmən epizodlardan biridir. Baxın, RG-7'nin silahlarıdır, gecə görmədiyi. Baxın, sursatlara. Kaskalarına kadar ama şerefsizlerin kapağına bak. Bu kask. Erzaklarına kadar. Hamısı. Bu da bizim zengavarlardı. Hamısı. Yukarıda da Azerbaycan bayrağı dalgalanır. En büyük ganimetlerimizden biri de Vaz'dı. Vaz var işte 8 818. Onda ganimet kimi hareket etmişim. Bu da ki bir futbol oynayan şahs kimi vururam böyle.